Mən Özgecan Aslan, 20 yaşlı bir tələbəydim. O gün də dərsdən çıxıb evə qayıdırdım. Avtobus şoförü əvvəlcə məni döyməyə başladı. Qışqırdım. Qışqırsam da səsimə səs verən olmadı. Pakistanda yaşayırdım. Adım Fərzanə Pərvindir. 25 yaşımda sevdiyim adamla evləndim deyə başda atam olmaqla yaxın qohumlarım tərəfindən daşlanaraq öldürüldüm. Mən Meksikadan Fransiya, 26 yaşındaydım. Yeni tanıdığım və səmiyyətinə inandığım insan tərəfindən öldürüldüm. Mən Aytac Babayeva, 17 yaşımda ölüm fərmanım kəsildi. Məni sevdiyini deyən adam tərəfindən öldürüldüm. Namusları sevgimdən ən əsası isə bətnimdəki 3 aylıq körpədən uca idi. Körpəm can verərkən insanlığın hönkürərək ağladığını eşitdim. Cansız bədənimə kisata tökdü və məni izlədi. Bu səkiyə uzanıb ilıq qanımı hissedirdim. Göy üzünə baxaraq məndən uzaqlaşan xəyallarımı izləyərək əbədi yuxuya getdim. Bıçaqlandım. Əllərim kəsildi. Üstümə benzin tökülüb, kibriti atdılar heç düşünmədən. Əllərim kəsilərkən var olan arzularımın an bə an məndən uzaqlaşdığını hiss eləyirdim. Fərzanələr, özgəcanlar, fransiyalar, aytacılar, onlar öldülər. Onlar üçün artıq gecdir. Ölümün qucağında xilas olmağı gözləyən minlərlə qadın var. Və biz bəlkə onlar üçün susmayaq. Susma. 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 Susma.